Demek gediblər ora. Səxavət getməyib. O tarixi rəhmətdir. Gediblər ora. Orada bir yer varmış. Göl. O göllə maraqlanmışlar. Orada elə bir təsadüfən bu tarixi rəhmətdir Səxavət manitofon oxuyulmuş. İşte de o kaseti verir bana, deyir ki, yox, bəs bunu özü verir bana. Deyir ki, özü tanıyırsan, deyir ki, bəs dostumdur. Deyir ki, nətər dost, deyir ki, yaxın dostumdur. Deyir ki, onda sən bunu gətir bura bizə, bura bizlə tanış elə. Dediyimiz var ha, bunu sana padarka verir. Nəsə qadif gəldi, o da xaric edir. Yəni o tarixi dostu, Səxavəti yenidən Şirvana, Əlbayramlıya da o vaxt Əlbayramlıya o adına sahib. Əlbayram yox, Salyana. Salyana. Bəs niyə bu mənbələr çox yanlış yazır? Yazma Şirvandan qaydanda. Yox. Mən də bayaq o informasiya verim, Salyandan qaydanda. O da gəldi, evdən bunu dedi Səxavət ki, belə-belə. O dedi ki, mən bir 10-15 günə gedirəm İzrailə. Dedim, gəlim, gedərik. O da getdi, gəldi, gedib gələndən sonra. Getdilər oraya. Oradan qaydanda oldu. Qaydanda hadisə baş verib. Kim olub avtomobildə? Avtomobildə 3 dəfə. 3 dost oldu. Rəhmətli Tariyev, Səxavət. Bir də Neçəlazan bir oğlan. Rəhmətə gedən ancaq Səxavət oldu. Yox, 3-ü də. 3-ü də rəhmətə gedib. Biz eşitdiyimizə görə o maşını ya Tariyev sürmürmüş, ya Səxavət. Oğlan sürülmüş. O da yaxşı maşını sürənmirmiş. 3-üdür əhmətə gedib. Günah qarşı tərəfdə olub da, hər halda, yoxsa? Qarşı tərəfdə də o yolla gəlmiş, kamatçı da gəlib çıxmış. Ay. Hamı deyək ki, qulağımla işitmişəm, neçə dəfə ki, avtomobil toydan gəlirdilər, içirdilər. Mən də toy bilirdim, Yox, toy. Yox, elə deyil. Ora səhər-səhər çıxdı, maxşanımı dedi ki, mən gedəcəm, ora axşam gələcəm, sabah ilə maşını hazırda, bir üçü gün rayı edəcəm. İzraildən gələndən sonra kəndə getməmişdi. Bugün gedib, gəlib, Sabıqda rayona getməliyik, toy döyürüldü. Vəziyyətləri yəqin ələ gəlməz haldaydı mı, yoxsa necə idi? Yox, udara, yox, həylə yox, udara düşmüşdülər, bərk udara. Bərk udara, qolu qırılmışdı, udarda 150-160-an gəlib dəyəm.